Hayatında mı ya da düştün yine sen? Ele bildim dünyaya yeniden gelmişsin. Ya da düştün. Ya da düştün. Çocuk oldu yanında sen. Ya da düştü ilk nermen görüşüne geldim ben. İşittim dilinden, gördüm gözünden, tuttum elinden. Budu. Yine efirdesen. Yine efirdesen. Salam, hər vaxtınız xeyir əziz dinləyicilərimiz. Bugünkü efir bələdçilərinizdən biri mən, Günay Novruz. Sizi salamladı. Bu həftə yenidən efirdə təkrar olunmaz bir muğam üçlüyü olacaq. Biz həmin üçlüyün xanəndəsi vəfat etdiyinə görə bu verilişimizdə xəyalən də olsa onları birləşdirəcəyik. Beləliklə, oxuyur Hacı Baba Hüseynov, müşayiət edirlər Tarda Ağa Səlim Abdullayev, kamançada isə Mir Nazim Əsədullayev. Qarşıdan gəl görəyim, gəl gəl aman. Saçın uzun örəyim, gəl gəl aman. Sənin kimi zalimə, gəl gəl aman. Nasıl könül verəyim, gəl gəl aman. Atışım var, külüm yox. Hacı Baba Hüseynov deyəndə gözümüzün önündən 70 yaşlı axsaqqal, dilimizə isə hər ifasından sonra bəh-bəh demək gəlir. Atəşi olub, külü olmayan sənətkarın hələ də odlu alovları bizi heyran edir. Bir zamanlar onu efirlərə buraxmaq istəmirdilər. Toylarda nağara ifa edirdi Hacı Baba və deyilənə görə Əhməd Bakıxanov onu dəflə ifa etməyə, hətta məcbur edib. Bəs görəsən efirə niyə buraxmırdılar Hacı Baba müəllimi? Bir gün Əhməd xan Bakıxanov mənə çağırdı ki, biz Hacı Baba televizorda oxuyacaqsən, onlar biraz nigarandılar ki, sən biraz qara qurasan, qorxurlar ki, güya qorxurlar ki, biz düşək. Gəldi, oturduq, meşk elədik, mən bir rast oxudum. Çox çalışdım ki, yaxşı olsun, qutarmışam. Əhməd xan dedi ki, filan kes, dedi, bəli, dedi, atomun atası belə rast görür, dedi, xeyr. Dedi, hə, durun, çıxın, gedin. Əzizinəm külə baxdı, əzizinəm külə baxdı, bülbüllər külə baxdı. Əzizinəm külə baxdı, əzizinəm külə baxdı, bülbüllər külə baxdı. Yarım üzümə güldü, ləbindən gülə baxdı, güldərən oldu, çaraldım çoxdan. Güldərən oldu, çaraldım çoxdan. Hər gün tarixi hadisələr oxuyur və hər gündə yaşayırıq. Elə bil Allahın yeryüzünə göndərdiyi qeyri-adiliklərdən biri də vaxtında, yəni sağ ikən dahilərin qədrinin bilinməməsidir. Hacı Baba Hüseynov da həmin kəslərdəndir. Budağın o yüzündə, budağın o yüzündə ceylan qardır. Belə bir deyim var. Əgər gülmək ya da təəccüblənmək istəyirsənsə, köhnəlmiş qəzetləri oxu. Biz də hər dəfə haqqında danışacağımız sənətkarın haqqında yazıları oxuyub, mətbuatda onun haqqında nələr deyilibsə araşdırıb, sonra gəlirik. Xalqımızın sevimlisi Hacı Baba Hüseynov 70 illik yubileyini bu cür qeyd edibmiş. İndi konsert olacaq, sağ olsun, sabah yox bir gün. O alçaq adamlar varlar, mənim bütün o şəkillərimi apaq qarandıq yerlərə vurublar ki, görünməsin. Kassaya tapşırıblar, gələndə bilet almadı bilə bilet qutarıb. Bilə-bilə ki, mənim verilişim zay olsun. Bax, bir dənə bu oğlan, Mir Nazim, Kərbəla ayı Mir Nazim, Allah ona Kərbəla da qismət elədi. Mən də onun hesabına yaşayıram. Əgər mən Həz babayamsa, məni dünya tanıyırsa, babı tanıttırıb. Ey nigar dəmi,
Dəyərli dinləyicilərimiz, Mir Nazim Əsədullayev bugün yenidən efirə çıxardığımız Muğam üçlüyünün kamança ifaçısıdır. Amma Mir Nazimin Hacı Babanın taliyində rolu təkcə kamança ifaçılığı ilə bitmir. Mir Nazim Hacı Baba Hüseynovun həm də oğlu olub. Mənim kamançasım, yox, mən o 70 illiyimdə demişəm, bəzə də baxmışsınız ki, o mənim ürəyimi çalan. Mənim ürəyimi çalır. Salam Günay xanım. Hacı Baba haqqında belli şahsılırsınız. Əvvəla mən Azərbaycan radiosuna təşəkkür edirəm. Hacı Baba Hüseynov elə bir sənətkardır ki, əvəz olunmaz. Deməli, 89-cu ildir Hacı Baba Hüseynovun 70 illik yubileyi yaxınlaşırdı. Mən ona Hacı dayı deyə müraciət edirdim, Hacı dayı deyirdim. Dedim, Hacı dayı, gəl bir yubiley eləyək, qalsın da xatirələrdə. Didəşi, neynirsən, lazım deyir, usta. Mənə heç yada salan da yoxdur. Hacı Baba belə deyirdi. Dedim, narahat olma. Mən gedib nazirlikdən sənin üçün icazə alaram. Dedi, yaxşı. İndi o 70 illiyi özünüz görmüşsünüz mənə ələ gəlir. Çünki ondan qabaq Hacı Babanın 50-60-ı da olub. 60 illik yubileyi də keçirdik. Amma heç biri 70 illik səviyyəsində olmub. Hacı Baba o 70 illik yubileydən sonra parıldadı. Mən bunu cəsarətləndirəm. O qədər dövlətlər bunu gördü. Məsələn, İranda onun 70 illik kasetin tapılmırdı. Əlbəl satırdılar. Böyük bir məbləğdə satırdılar onu. 70 illik özü niyə görə elə alındı? Çünki orada Hacı Baba özü vardı. Bir günləri Hacı Baba zəng elədi mənə ki, Hacı da ki, pəs Nazirlikdən nəsə mənə axtarırlar, mənə zəng eləmişdilər. Bəs gedi gör nə istəyirlərdən. Demək olar, o vaxt əl telefonu yoxdur. Məcburdum, gedəydim, qapıda göydüm. Ona görə də bu Hacı Baba bunların hamısından uzaqdır, məni göndərirdi. Gəldim, dedilər ki, Zülfüqar Fərzəliyevdir orada. Ministr mavini, nazirin mavini. Dedi ki, mən istəyirəm sizlər xarici səfərlərə gedəsiniz, bizim musiqimizi təmsil eləyəsiniz. Hacı Baba Hüseynovu istəyirəm göndərək. Dedi, mən gedib deyərəm ona görüm, gedər, gedməz. Çünki o biraz tərs adamdır. Gəldim, dedim ki, ay Hacı da, hal qaziyə belə. Dedi, sən hara istəsən, mən sənə gedərəm. Sən narahat olmayın. Fevralın 25-i idi ya 26-sı idi. Biz xarici səfərə gedəcəkdik Avropaya. Həkim dedi ki, bunu təyyarəyə mindirmək olmaz. Çünki bu təyyarədə ölə bilər. Dedim ki, Hacı dayı, 2 gündən sonra bizim səfərimiz var. Gedirsən ya gedmirsən. Dedi, gedirəm. Niyə gedmirəm? Səninlə gedirəm. Ölümə də gedirəm. Nəsə getdik biz o səfərlərə. Bu səfərlər ki başladı, Hacı Baba ölümünə yaxın 70 ildən sonra o başladı demək dövlət tərəfindən də, insanlar tərəfindən də, cəmiyyət tərəfindən də bu belə şöhrət tapmağa, doğrudan da şöhrət tapdı. Qələm, dırnaq, sədəf, başdan başa, incə bel, əndamı tər, tərsi nəsi mərmər gərək. Bu nişanda məhbubəni Hacı Baba üçün 70 illikdən sonra 80-da gəldi, 90-da gəldi, 100-də gəldi. Amma biz deyirdik ki, Hacı Baba yoxdur. Amma Hacı Baba var. Günay xanım, sizdən heç kəs xahiş eləməyib ki, onun ailə üzvlərindən danışıram mən. Hacı Baba haqqında veriliş hazırlayasınız. Çünki bu sizin öz istəyinizdir. Öz ürəyinizdən gəlir ki, mən bu dahi sənətkar haqqında danışım. Veriliş hazırlayım. Ona görə çox sağ olun yenə. Müzik
Mirnazim müəllim 70 illik yubiley haqqında danışdı. Şəxsən mən özüm uşaq ikən həmin yubileyi evimizdə dəfələrlə izləmişəm. O vaxtlar üstü şəkilli VHS kasetlər var idi və o kasetlərdən birini də mənim atam şəxsən mənim üçün almışdı ki, mənim muğama Hacı Baba Hüseynov sənətinə marağım artsın. Yəni onu bir şəkilli görüb, görkəmli görüb marağım artsın. Təbii ki, mən o kaseti dəfələrlə izləmişəm və indi də hər dəfə o yubileydən danışanda, ümumiyyətlə Hacı Baba Hüseynovdan danışanda həmin xoş xatirə yadıma düşür. Əgər olsaydı mənim sistəki bir dağdı rəsim, yəni dağdıma yetişim. Əgər olsaydı mənim sistəki bir dağdı rəsim, daşa təsir eləyərdi sözüm, ahım, nəfəsim. Kimsə bilməz hələ də eşqidə şeydalığımı, qorxuram faş ola bir gün tuta dünyanın səsi. Sevirəm mən sizi, ey pir cavanlar, eşidin. Günü gündən sizə artır yenə zövqim, həvəsim. Gül açan vaxtı çəməndə salınız yadə məni, sizə qurban özümə. Ta sizə qurban nə kəsin? Şeiri, qəzəliyyatı Seyid Əzim Şirvaniyə görə sevdi. Onun haqqında məndən öncəki nəsil nümayəndələri də verilişlər hazırlayıb, yazılar yazılıb. Mənə isə hər bir sənətkarın özünün yanaşması xoş gəlir. Misal üçün, müsahibələrinin birində ustad deyir ki, mənə üçüncü şəxs lazımdır. Görəsən, niyə? Mənə üçüncü adam lazımdır. Ne üçün? Misal üçün, mən bir sənətkar mənə deyir ki, yox, sən üstəmirsən. Mənim öz sənət yoldaşlarımla məsələn biri, mənə deyir, azı verim, sən düzdürmüsən. Mən deyirəm, yox, mən İndi mən hardan tapım üçüncü adamı, ya Üzeyir Hacı Bey olur, ya Mirzə Mənsur Mənsur olur, ya Seyid Şuşinski olur, ya Cabbar Qaryağlı olur, ya Əhməd Xan Bakıhan olur. Bunlardan biri olsaydı, Əl-Fəhmi heç olmasa olsaydı. Bu səs yazısı akademik həmkarımız Rəfail Hüseynovun müəllifi olduğu Ocaqbaşı sənədli filmindəndir. Dəyərli dinləyicilərimiz, deyilənə görə ustad sənətkarımız həssas adam olub. Əslində, həssas olmasaydı, o yəqin ki, söz sənətinə toxuna bilməzdi. Mən elə bu məqamda sənətkara sual vermək istəyirəm. Görəsən, Hacı Baba Hüseynov özünü qəzəlxan, yoxsa xanəndə hesab edir? Mən əvvəli budur ki, heç bir vaxtda özümə ustad deməmişəm. Mənə xəlq ad verib. Ustad hər tərəfli bilməlidir. Həm qəzəliyyat. Həmi Vahidin bir yaxşı sözü var, mən bunu çox oxuyuram. Deyir ki, nazı qəmzən, yerişin, şux baxışın aləmdir. Bir də zülfün üzə töksən, o da bir aləm elər. İndi həmi xanəndə olasan, həmi qəzəliyyatı yaxşı biləsən, həmi orada olan düğünlərin açmağını bacarasan, həmi düz tələffüz eləyəsən, həmi də şair olasan, babı çətindir. Meysiz, məzəsiz can ilə canan ola bilməz. Meysiz, məzəsiz... Televiziyamızın arxivindən çəkilişə hazırlıq vaxtı lentə alınan səs yazılarını sizə təqdim edirəm. Dinleyin, sonra izah edəcəm. Yazır? Yazır ki? Şey. Hə? Əli, Həcid Aysan, Ağa Səlmə bax. Hə, Ağa Səlmə baxıram. O da hər öz bir yerdən sual ver. Eşidmişik ki, axır vaxtlar... Axır vaxtlar yox çoxdan. Yox, indi yox, axır, yox, bu yaxınlarda yaxşı şeirlər yazmışsan, onlardan birini deyəsən. Axırıncı yazdığınız şeirlərdən birini deyə bilərsən. Hə, nüç deyəm mirəm, əlbəttə ki, qulaq asan olsa deyərəm. Qəlbin, ürəkin ateşinə yanmasa bir söz, dillərdə, ağızlarda, o dəstanan ola bilməz eylə. Verilişimizin əvvəlində qeyd etdim ki, bugün bu dünyada yenidən ancaq xəyalən və bir də bizim montaj vasitəsilə birləşə biləcək bir üçlüyü sizə təqdim edəcəyik. Yəni, xanəndəsi dünyası dəyişmiş təkrar olunmaz bir üçlüydü, amma tar kamança ifaçıları yaşayır, nə yaxşı ki yaşayır, Allah canlarını sağ eləsin. Kamança ifaçısını sizə təqdim etdik, indi isə tar, tarzın, yəni
Ağa Səlim Abdullayevi sizə təqdim etmək istəyirəm və Ağa Səlim müəllimə zəng edirik. Ağa Səlim müəllimlə telefon vasitəsilə danışacağıq. Ağa Səlim müəllim salam. Əleykümselam. Ağa Səlim müəllim, ustad sənətkarımız Hacı Baba Hüseynovu xatırlayırıq. Mənə gəlir ki, sizin ürəyinizdən olar bu. Ki siz də onu xatırlayasınız. Ən çox yəni sevdiyim, uşaq vaxtından, cavan vaxtından ən çox sevdiyim xanəndələrdən biridir. Yəni. Mənə maraqlıdır ki, siz bu yaş fərqi var. Bu seçim siz tərəfdən olmayıb təbii ki. Təbii ki, ustad tərəfdən olub. Seçim necə olmuşdu? Niyə məhz sizi seçmişdi? Bilirsiniz, yəni mən Hacbaba şeydə mənə demək olar ki, bəlkə elə cavan vaxtından, yəni cavan deyil, qala belə 13-14 yaşından olanlar məni tanıyırdı. Nəyə görə? Çünki bu bizim, mən Binə kəndində olurdum da, yəni Binə kəndində yaşamışam. Bizim o Binə kəndi, Nardaran kəndi, biz Nardaran deyil, ancaq Binədə olurdum. Həm məşədə ora xanəndələr götürürdüm. Toylarında, məclislərində xanəndələr olardı. Hədə, hamısından da çox, demək ki, o kəndlər Hacbabanı xoşlayardılar. O toylarda olanda da mən demək olar 13-14 yaşında gitar çalırdım. Mənim çox həvəsim vardı da, marağım vardı. Toylara, indi o vaxt eləcə küçük uşaqları çox toyxanalara qoymurdular, yaşlı adamlar otururdular. Ancaq mənim atamla ki, onun arası biraz şey, münasibətləri var idi Hacbaba ilə, yəni bir-birinə hürmətləri var idi. Mən gedəndə o bilirdi ki, o bilirdi ki, mən tar çalanam. Yəni, tar məktəbinə gedirəm də. Ona görə elə deyirəm də, o vaxtdan 13-14 yaşından o məni tanıyırdı. Sonra belə oldu ki, yəni, onda musiqi məktəbində oxuyurdum. Sonra gəldim Asıl Seynalı adına texnikoma. Hacıba burada, orada da dərs deyirdi. Sonra texnikomu qutarandan sonra gəldim konservatoriya, konservatoriyadan sonra gəldim Asıl Seynal adlı musiqi texnikumda işləməyə. Mən oraya işə götürdülər, orada Hacbaba da işləyirdi, mən də işləyirdim. Yəni, orada bir-birimizə münasibətimiz var idi. Yəni, bir müəllim kimi də, o da müəllim idi, mən də müəllim idiyim. Yəni, məni artıq tanıyırdı, çünki çalmağımı da bilirdilər, uşaq vaxtından görmüşlər. Hətta bir dəfə o dövrə qədər sizin hansısa bir şənlikdə filan bir yerdə iştirak eləməyiniz olmuşdu? Yəni siz tarzən kimi onu müşahidə etmişdiniz? Yəni, mən dedim də 13 yaşım olardı belə. Bir dəfə Binədə toylarda, bir toyda atamdan xahiş elədi ki, qoşar gəlsin, bir şey çalsın, görək ki, necədir. Onda Tarçalan da Allah rəhmət edəsin, Bəhram Mansurov idi. Kümansı da Tələt Bakıxanı idi. Yəni, mən Bəhram Mansurovun tarını verdilər ki, gəl bunda bir şey şahidinə baxsınlar, görsünlər ki, yəni bunlar böyük sənətkarlardır, sən yaxşı çala bilərsən ya yox. Ancaq ümumiyyətlə demək olar ki, elə mənimlə yoldaşdır. Mənimlə bir də ki, o kəmançı çalan Mirnazım Əsədov, bir yerdə. Demək olar ki, bizi ilə 15 ilə yaxında bir yerdə işləmiş. Çox sağ olun, minnətdaram, var olun. Sağ olun, sağ olun. Beləcə gəlib daha bir verilişimizin son dəqiqələrinə çatdıq. Sağ ol, sağ ol. Kifayətdir. Ustad, yenə də doymadıq sizin zənginə danızdan. Yəqin ki, mənim kimi başqa dinləyicilərimiz də sizin sənətkar ədanızı sevir. Dəyərli dinləyicilərimiz, gələn həftə ilə bugün bu saatlarda biz yenə də efirdə olacağıq. Efir bələdçiləriniz səsi sözü sənəti ilə hələ də yaşayan Hacıbaba Hüseynov və mən Günay Novruz idi. Sağ olun, salamat qalın deyirəm. Amma Azərbaycan Radiosunu dinləməyə davam edin. Davam edin ki, bax, belə sənətkarlarımızı tanımış olasınız. Axır ürəyimdən şəlalə şəklindən oyunca qəlbimə təsir edincə hər qəzəlin gözündən nəm görürəm, gözündən nəm görürəm inci şəlalə şəklindən.